Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Ermənistan ordusu sərhəd boyu bölmələrimizi ateşə tutub. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-ci saat 16:15-dən etibarən noyabrın 16-cı saat 04:30-adək Basarkeşər rayonunun Əzizli, Zərkənd, Aşağı Şorca, Dərə, Göysü, Pəmbək, Şəmsəddin rayonunun Çınarlı, Mososgex, Yuxarı Mihrab, Aygepar, Qulalı və Çəmbərək rayonunun Çil yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən, Kəlbəcər rayonunun Yerlicə, Barmaq Binə, Qədəbə rayonunun Qalakənd, Daryurt, Nova İvanovka, Qaravəlilər, Tovuz rayonunun Ağbulaq, Ağdam, Qaralar, Qoşa, Köxənəbi, Hacalı, Əlibəyli, Əsrik, Cırdağan və Axsafa rayonunun köhnə qışlaq yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusu mövqelərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə intensiv atəşə tutub. Qarşı tərəfin döyüş aktivliyinin qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Ermənistanla sərhədin Laçın və Kəlbəcər istiqamətində gedən ağır döyüşlər barədə Müdafiə Nazirliyi yeni məlumat yayıb. Məlumatda deyilir ki, Ermənistan tərəfinin törətdiyi təxribat cavab olaraq qarşı tərəfə məxsus tank əleyhinə qurğu və minata məhv edilib. Sərhəddə vəziyyət gərgin olaraq qalmaqdadır və hazırda döyüş əməliyyatları davam etdirilir. Ermənistan kivlərinin verdiyi məlumata görə döyüş nəticəsində erməni tərəfi 10 hərbiçi itirib, 6 nəfər isə yaralanıb, daha 6 nəfər isə əsir olaraq götürülüb. Eyni zamanda Ermənistan tərəfi 2 döyüş postunu itirib. Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini polkovnik Leysinan Anar Eyvazı bildirib ki, döyüş postlarımıza hücum nəticəsində 2 hərbi qulluqçumuz yaralanıb, həyatlarına ciddi təhlükə yoxdur. Nazirlik sözçüsü həmçinin əlavə edib ki, xeyli sayda hərbi sursat qənimət kimi ələ keçirilib, adekvat tədbirlər görülüb, hücum tam iflasa uğrayıb. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Azərbaycan-Ermənistan sərhədindəki gərginliyə görə Rusiyaya müraciət edib. Katibin Rusiyaya ünvanladığı müraciətdə deyilir ki, bugünkü eskalasiya Azərbaycan tərəfinin əlavə zirehli texnika və hərbi qüvvə istifadə etməsi ilə bağlıdır. Onlar həmçinin Ermənistan ərazisində olan Azərbaycan silahlı qüvvələrindən istifadə etməyə çalışıblar. Burada hücumun Ermənistan Respublikasının suveren ərazisində baş verdiyini qeyd etməyi vacib hesab edirik. Biz Ermənistan və Rusiya arasında 1997-ci ildə əldə edilmiş müqaviləyə əsasən Ermənistan Respublikasının ərazi bütövlüyünün qorunması üçün Rusiyaya müraciət edirik, deyə Armen Qriqoryanın müraciətində bildirilib. Dövlət Təhlükəsizliyi Xidməti bəzi saytlara və sosial şəbəkə istifadəçilərinə xəbərdarlıq etdi. Buna səbəb isə son günlər Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən dövlət sərhədində törədilən təxribatlarla bağlı yayılan informasiyalardır. BTX-nin xəbərdarlığında deyilir ki, bu tip qərəzli, saxta və ictimaiyyətə yanlış fikrin formalaşdırılmasına xidmət edən xəbərlərin tirajlanması Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən edilmiş qaydada məsuliyyətə səbəb olur. Vətəndaşlarımızı Azərbaycanın milli təhlükəsizliyinə və maraqlarına zərər vuran əsassız aidiyyəti dövlət orqanları ilə dəqiqləşdirilmədən, rəsmi mənbələrə istinad olunmadan yayımlanan belə məlumatlara inanmamağa çağırırıq, deyə DTX-nin xəbərdarlığında deyilir.
Bu ilin yanvar-sentyabr aylarında Almanya'dan sığınacaq istəyən Azərbaycan vətəndaşlarının sayı məlum olub. Reportun verdiyi məlumata görə Almanya Miqrasiya və Qaçqınlarla İş Üzrə Federal İdarədən verilən məlumata görə bu ilin 9 ay ərzində Azərbaycan vətəndaşları tərəfindən 407 sığınacaq ərizəsi qeydə alınıb. Bunlardan 174 nəfər ilk dəfə, 233 nəfər isə ikinci dəfə sığınacaq üçün müraciət edənlərdir. Həmin dövrdə 687 icraat üzrə qərar qəbul edilib. Ümumi müdafiə səviyyəsi 7,4% təşkil edib. 259 ərizəçinin müraciəti rədd edilib və həmin şəxslər Almaniyanı könüllü tərk etmələri barədə xəbərdarlıq alıblar. Ümumilikdə isə Almaniya Federasiyasına 13849 əcnəbi qaçqın status almaq üçün müraciət edib. Koronavirusla mübarizədə daha bir peyvənd istehsal olunacaq. Bu, Türkovak vaksinidir. Səhiyyə Nazirinin birinci müavini, nazir vəzifəsini müvəqqəti icra edən Temur Musayev deyib ki, Türkiyə istehsal olunan Türkovak vaksinin üçüncü klinik sınaqlarının biri səsi Azərbaycanda keçiriləcək. Peyvəndin Azərbaycanda nə zaman tətbiq olunacağı isə hələ ki bilinmir, bununla bağlı proses davam edir. Gürcistanın keçmiş prezidenti Mikhail Saakashvili'nin vəziyyəti ağırlaşıb. Ukrayna Ali Radasının insan haqları üzrə ombudsmanı Lyudmila Denisova deyib ki, Saakashvili'nin vəziyyəti yenidən pisləşib və o qan qusmağa başlayıb. Lakin buna baxmayaraq həkimlərə keçmiş prezidenti müayinə etməyə icazə verilməyib. Və sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 17-sində Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5, gündüz 8-11 dərəcə isti, Bakıda gecə 3-5, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi isə 771 mm və sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gecə bəzi yerlərdə yağıntı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, yüksək dağlıq ərazilərdə isə 10-15 dərəcə şaxta olacaq, gündüz isə 0-5 dərəcə arası dəyişəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.